Salam, Paşinyanın Artsax adlandırdığı bir məmləkətin dildə sahibi olan lazım qədəşi gözləyən səbirli xalqı. Salam, Məlikim 5-də artıq. Paşinyan yenə gəldi Qarabağa, yenə xan kəndində dediyini dedi, oynadığını oynadı, yediyini yeyib içib qayıtdı xaraba Yerevana. Belə desək, bizə meydan oxudu. Արդեն գնում ենք Ժողովրդյան Էսքանը, հույս ունեմ ձեզ դուր եկավ մեր ուղի եթերը։ Bizimkilər isə boş-boş, lazımsız söhbətlərlə sən məni vurdun, ala mən də səni vurum prinsipi ilə cavab verdilər ona. Vur! Yenə Elmar Məmmədyarov gizləndi arxada, verdi Leyla Abdullayevanı qabağa ki, get cəmaata cavab ver. Buradadır. Gəl görüm, gəl, gəl. Leyla Abdullayeva da copy-paste cavabını çıxartdı efirə və bununla da işinin bitdiyini sandı. Ermənistan baş nazirinin bu bəyanatı eyni zamanda ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə aparılan danışıqlar prosesinə böyük zərbədir. Onu dibisə, atamı qorax onu dibisə. Özləri cəhənnəm, bu qızı da öz yalanlarına alət ediblər. Hikmət Hacıyev də Xarici İşlər Nazirliyindən qalan köhnə adəti üzrə yenə də standart cavab ilə açıqlama verdi. Başnaziri Nikol Paşinyanın Dağlıq Qarabağ Ermənistandır deyə açıqlamasını qəti şəkildə rədd edirik. Dağlıq Qarabağ Azərbaycan Respublikasının tarixi torpağıdır və Azərbaycanın ayrılmaz səsidir. Bütün beynəlxalq ictimaiyyət Azərbaycan Respublikasının beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində ərazi bütövlüyü və suverenliyini tanıyır və dəstəkləyir. Elə status yazıb səslənmişdim ki, Qarabağın Azərbaycanlı icmasının sədri Tural Gəncəliyev, hardasan, niyə susmusan, çıx heç olmasa sələfin Bayram Səfərov kimi, yağmasan da gurulda da, gördüm, bu Tural Gəncəliyev açıqlama verir. Biz hesab edirik ki, erməni icması əsarətində yaşadıqları qanunsuz cinayətkar rejimin əsarətindən qurtulmalı, bizim Qarabağ Azərbaycanlı icmasının çağırışlarına cavab verməli və Azərbaycanın ərazi bütövlüyü çərçivəsində biz də birgə yaşamaları uğrunda gələcək məsələləri biz də müzakirə etməlidirlər. Əks halda onların da gələcəyi qaranlıq görünür. Yəqin ki, yaxınlarıdır. Sən nə üçün bələntinə səslən danışsan? Vallah, Bayram Səfərova min şükür. Yenə bir-iki ağız qarğış eləyirdi danışanda. Əsas qəhrəmanımız, müdafiə nazirimiz Zakir Həsənov isə yuxuya getmiş rus ayısı misalı yuvası müdafiə nazirliyindən çıxmadı ki, çıxmadı. Cənab Nazir, son bir sual. Paşinyanın Qarabağda verdiyi bəyanatdan izə münasibət edirlər. Bir kəlmə ilə. Ay Zakir müəllim, müəllim deməyə dilim də gəlmir. Yoldaş general, lütf edərdiniz. Bir-iki kəlmə Paşinyanın sözlərinə cavab verərək bizi vəsf edərdiniz. Nə olar? Vəsf elə məni şair. Vəsf zamanı deyil, afə. Aşı, çıx yalandan bir-iki kəlmə de də, kimdir onsuz da sənə nəsə deyən? Bu xalqa Qarabağ lazım deyil. Qarabağ lazım olsaydı, nə səni sayardı, nə lazımı gözləyərdi. Necə ki, 90-cı illərdə heç kim heç kimi gözləmirdi. Sözün birin qoyub, o birinə keçim. Ha deyirəm, bu mövzuya toxunmuyum, olmur. Sonra da elə biləcəklər ki, mənim müdafiə nazirimizlə bir şəxsi qərəzliyim var. Vallah, billah yox. Deməli, hər gün işə gedəndə də, işdən qaydanda da nə sirridir bilmirəm, qismət Zakir Həsənovu qarşıma çıxarır. Zakir Həsənov deyəndə onun özünü yox, onun getdiyi maşın karvanını. Hərbi yol polisi parlament prospektində yolu bağlayır və sayrışan işıqlı maşınların əhatəsində nazirimiz çıxır yola. Çoxsaylı mühafizəçi ordusu ilə nazirlikdən təmtəraqla çıxan yoldaş general, maraqlıdır, özünüzü niyə görə krallar kimi aparırsınız? Siz axı heç bir krallara layiq hərəkət etməmsiniz. Torpağın bir qarışını belə geri almamısınız. Verməməyiniz də sizin hünəriniz deyil. O da bir başqa məsələdir ki, onun da yəqin hələ ki tapşırığını almamısınız. Nədən və ya kimdən qorxursunuz ki, bu qədər təhlükəsizlik tədbiri görürsünüz? Qorxduğunuz düşməndir, onunla da maşallah olmasın, yola gedirsiniz. Siz heç məşhur müğənni də deyilsiniz ki, deyim, böyük panat ordunuzdan ehtiyat edirsiniz. Allahım, gör polis kimi qoruyur. Nəysə. Müğənni olmasanız da, amma bir həqiqət var ki, məşhursuz. Özü də bütün dünyada torpaqlarını geri ala bilməyən ölkənin müdafiə naziri kimi. General demişkən, bugünlərdə Sərhəd Qoşunları komandanı Elçin Quliyev 1-ci dərəcəli rəşadət ordeni ilə təltif edildi.
Keçən dəfə bir məmur mənə deyir ki, mənim haqqımda da verilişində bir-iki kəlmə de. Soruşdum ki, elə niyə? Dedi ki, qardaş, sən kimi tənqid edirsən, o ordenlən medaldan alır. Naqif Həmzəyev, Azad Rəhimov və s. və ilaxır. Elçin Quliyevin rəşadət ordeni ilə təltif olunduğunu biləndən sonra buna tam əmin oldum. Amma qarşımda böyük bir sual işarəsi peyda oldu. Hansı rəşadətə görə? Bulvarda marafonda iştirakına görəmi? Ya da 5 kilometrlik bayrağa görəmi? Yoxsa Gürcüstan sərhəddindəki o rəzalətə görəmi? Əgər gürcülər tərəfindən əskərimizin alçaldılması, yazıq duruma salınması və üstəgəl nizamnamənin pozulması rəşadətdirsə, eyvallah. İlçin Quliyev şort ikiyib, bulvarda marafon gecəsini qaçır. Sonra isə nə bilim, 20 metri, nədir, 5 kilometri, nədir, bayrağı açır, sərhəddə şov göstərir. Elçin Quliyev komandan olsa və onun birbaşa məsuliyyət daşıdığı sərhəd bizim qapılarımızda, sinir qapılarımızda belə hərəkət olduğuna görə, gərək özünü açıydı, ən aşağısı vicdanı sərhədə qədər varsa, həmin dəqiqə istifa verir. Bunu mən demədim ha. Bunu sabiq müdafiə nazirimiz Rəhim Qazıyev deyir. Keç mətləbə! Keçək mətləbə. Yay girəndən bizdən fərqli olaraq deputatlarımız dincəlir. Özü də yüksək maaşlarını, yüksək məzuniyyət pullarını alıb veriblər özlərini bağlarına, xarici səfərlərə. Bugün bu deputatlardan biri haqqında danışacağım, amma onun istirahətindən yox, onun biznes şəbəkəsindən. Qanunları saymayaraq bizneslə məşğul olan oliqarx deputatın biznes şəbəkəsindən. Başlayaq. Gəlin sizə ölməmişdən qabaq özümü təqdim eləyim. Yox, yox, narahat olmayın. İcazə verin, sizi mən təqdim eləyim. 39 saylı Kəpəz 1-ci seçki dairəsindən Azərbaycan Respublikası Milli Məclisinin deputatı, İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədr mavini, Müdafiə Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin və İntizam Komissiyasının üzvü. Это студент, комсомол, спортсмен. Biznesmen deputatımız Xanlar Fətiyev. Milli Məclisin üzvü Azərbaycan Üzgüçülük Federasiyasının prezidenti Xanlar Fətiyev 15 yanvar 1972-ci ildə Bakı şəhərində anadan olub. 1988-ci ildə Azərbaycan Memarlıq və İnşaat Universitetinin Sənaye və Mülki Tikinti Fakültəsinə daxil olub və fakültənin tam kursunu bitirib. İş fəaliyyətinə 1988-ci ildə Azərtransqaz nəzdində 2 saylı səyyar mexanikləşdirilmiş dəstədə fəhlə kimi başlayıb. 1990-91-ci illərdə Betonçu kooperativində iqtisadiyyat və istehsalat üzrə mühəndis, 92-94-cü illərdə isə həmin kooperativdə sədr vəzifəsində işləyib. 1994-97-ci illərdə Elruz kiçik müəssisəsində sədir, 1997-2003-cü illərdə Avestas firmasının baş direktoru, 2003-2004-cü illərdə Aznur MMC-nin baş direktoru vəzifələrində çalışıb. 2004-cü ildən bugünə kimi Gəncə Avtomobil Zavodunun direktor vəzifəsində işləyir. Yeni Azərbaycan Partiyasının üzvüdür. İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədr müavini, Müdafiə Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin və İntizam Komissiyasının üzvüdür. Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenko tərəfindən Azərbaycan və Belarus arasında ticari-iqtisadi əlaqələrin möhkəmləndirilməsində və inkişafında verdiyi töhfələrə görə şərəf ordeni ilə təltif olunub. Xanlar Fətiyevin yalnız deputat kimi aylıq maaşı 2784 manat təşkil edir. Bunun üstünə komitə və komissiya üzvlüyü maaşlarını da gəlsək, bu edir bir sıravi süpürgəçi anamızın 4-5 illik maaşı. Budur bizim hökumətin analıqsız inkişafı və zəhmətkeşlərə verdiyi qiymət. Zəhmətkeşlərə salam. Salam, salam. Amma Xanlar Fətiyevin bu pula heç ehtiyacı da yoxdur. Çünki onun dünyanın o başından tutmuş, bu başına qədər uçsuz bucaqsız biznesi var. Milli Məclisin mandatını daşıyan oliqarx, Azərbaycan-Almanya parlamentlər arası əlaqələr üzrə işçi qrupunun rəhbəri Xanlar Fətiyev Almaniyada böyük işləri görməkdədir. Adamı zaten ora təyin ediblər ki, Almaniyada ölkəmizlə bağlı iş aparsın, iki tərəfli əlaqələrin inkişafına öz töhfəsini versin. O da əlindən gələni edir. Berlində, Stuttgartda şirkətlər açıb, nə az nə çox 3 milyon avrodan artıq yatırım edib. Şəkillərdə gördüyünüz az seriyalı 100 millik avtomobilləri təkcə Berlində və Stuttgartda deyil, Münxendə, Hamburgda, Frankfurtda, Dresdendəki aeroport terminalında da rast gələ bilərsiniz. Bunlar kolleksiya filan deyil.
Gəncə avtomobil zavodunun rəhbərinə məxsus avtomobillərin icarəsi ilə məşğul olan Aznur GmbH şirkətinə məxsusdur. Müxtəlif vaxtlarda Sona Osmanova, Murad Süleymanov, Fəxri Həsənov tərəfindən idarə olunub. Berlinin Augsburger Street 31 ünvanında fəaliyyət göstərən şirkətin hazırki direktoru Elvira Şahbazovadır. Elvira Şahbazova bir müddət həm də Berlində Fətiyevə məxsus 2006-cı ilin fevralından fəaliyyət göstərən dövriyyəsi 1 milyon avrodan yuxarı olan Brasil Gastro GmbH adlı şirkəti və Fətiyevə məxsus olduğu iddia edilən restoranı da idarə edir. Restoran Almaniyanın paytaxtı Berlinin ən mərkəzi küçələrindən, belə desək, Bakının Targovo küçəsi kimi olan Kudam küçəsində yerləşir. Brasil Brasileiro adlı restoranın yerləşdiyi yer və məkanın lüks şəraitini nəzərə aldıqda, buranın qiymətinin bir neçə milyon manat olduğunu rahatlıqla təsəvvür etmək mümkündür. Xanlar Fətiyev bir müddət adı çəkilən restoranı tanıdığını və orada olduğunu etiraf etsə də, Brasil Brasileiro'nun ona məxsus olduğunu təkzib etmişdi. Stat: Mən bu restoranda olmuşam. Berlində Kudamda yerləşir. Çox gözəl restorandır. İstəyərdim mənim olsun, ancaq o restoran mənim deyil və mənə heç bir aidiyyatı yoxdur. Statın sonu. Deputatın Almaniyadakı daha bir şirkəti 2010-cu ilin oktyabr ayında Stuttgart şəhərində Aznur Stuttgart GmbH adı ilə 25 min avro nizamnamə kapitalı ilə qeydiyyatdan keçib. 2016-cı ilin aprelin 20-sində şirkət yenidən Charlottenburg ədliyyəsində HRB 176.094B sayılı lisenziya ilə qeydiyyatdan keçirilib və Aznur Travel GmbH adı ilə Berlində Fətiyevin avtomobillərinin kirayəsi ilə məşğul olan Aznur GmbH-nın ofisində Augsburger Street 31 ünvanında fəaliyyət göstərməyə başlayır. Yeni nizamnamiyə uyğun olaraq turizm xidmətləri göstərir. 2011-ci ili 100 min avro zərərlə başa vuran bu şirkət hazırda Berlində yaşayan Sona Osmanova tərəfindən idarə olunur. Almaniyanın Lübeck şəhərində Pinasinvik 26-da isə Aznur GmbH tərəfindən taksi parkı açılıb. Aznur adı altında Fətiyevin Gəncə avtomobil zavodundan şaxələnən biznesi Maltaya, İspaniyaya qədər uzanıb gedir. İspaniyanın Ciudad aeroportunda da Aznur'un kirayə avtomobilləri xidmət göstərir. Keçək Belarusiyaya. Bu ölkədə Fətiyevin iki şirkəti var. Minskdə Xanlar Fətiyevə məxsus Aznur şirkəti də avtomobillərin icarəsi ilə məşğuldur. 2010-cu ilin sentyabrın 15-dən fəaliyyətdə olan şirkətin ofisi Belarusiya paytaxtının Sovetskaya 2-2 ünvanında yerləşir. Şirkətin bu ünvandakı avtoparkından başqa Minskin Kirovsk küçəsi 13 ünvanındakı Crown Plaza otelində də xidmət parkı var. Şirkət sürücüsüz və ya sürücülü olmaqla ümumilikdə icarəyə 32 avtomobil təqdim edir. Deputatın Belarusiya paytaxtındakı taksi xidməti ilə məşğul olan digər şirkəti Aznur Taksi 2015-ci ilin sentyabrın 14-dən fəaliyyətə başlayıb. Lakin ötən ilin martında bağlanması üçün rəsmi müraciət olunub. Moskva və Kiyevdə də şirkətin avtomobillərin icarəsi xidməti göstərən filialları var. Azərbaycanda Aznur MMC ilə bağlı isə yazmağa lüzum yoxdur. Zaten Binə aeroportundan tutmuş ölkənin bir sıra şəhərlərində Fətiyevin avtoparkları hər kəsə bəllidir. Gördüyünüz bu avtomobillər isə oliqarx deputat Xanlar Fətiyevə məxsus Aznur MMC-nin Bakıdakı avtoparkında icarəyə verilir. Bu qədər var dövlətin içində üzən Xanlar müəllim deyir ki, əhalinin 94% yaşayışından məmnundur. Səni Allah vurmuşdu. Yalansa fransız ki, ilan vursun dilindən. Amma oliqarx deputat heç də təkcə avtomobil icarəsi, taksi xidməti və turizm sahəsində imperiya qurmayıb. Bakı şəhərində yerləşən Belaruski supermarketlər şəbəkəsi də deputata məxsusdur. Buna qədər Xanlar Fətiyev Tiflisdə eyni ad altında 4 supermarketdən ibarət marketlər şəbəkəsi qurub. Marketlər Fətiyevin Gürcüstandakı Aznur Georgia şirkəti tərəfindən idarə olunur. Aznur Georgia LLC 2016-cı il mayın 23-də Gürcüstanın Ədliyyə Nazirliyində 404-513-941 sayılı şəhadətnamə ilə qeydiyyatdan keçirilib. Qeydiyyat ünvanı Gürcüstan Tbilisi şəhəri Vaki Saburtal Kostava N63-68 olaraq qeyd olunub. Şirkətin rəsmi təsisçisi Fətiyevin Azərbaycandakı Aznur MMC şirkətidir. Azərbaycandakı Aznur Trade MMC supermarketlər şəbəkəsi üçün təkcə ötən ilin yanvarında Belarusiyanın Poltava ət kombinatına 19.950 kg ət məhsulları sifariş edib. Amma bu da hamısı deyil. Fətiyev çox uzaq ölkələrin birində xüsusilə məşhurdur. O, bu ölkədə əməlli başlı qalmaqala imza atıb. Azərbaycanı beynəlxalq aləmdə biabır edənlər bizlərə ölkəmizi biabır etmin deyirlər.
Amma baxın, bunların özlərinin əməlləri dövlətimizin, xalqımızın adına necə xələl gətirir. Sizə Avstraliya Parlamentinin Nümayəndələr Palatasının rəsmi hesabatlarını təqdim edəcəm ki, kengurular və dəvəquşlar ölkəsində dəvəquşu siyasətini yürüdənlər bir az da öz ölkəmizdə biabır olsunlar. Fətiyevin və onun Avstraliyada sahib olduğu Aznur PTY LTD şirkətinin adı Azərbaycan Respublikası və Avstraliya İttifaqı arasında yaranmış xoşagəlməz qalmaqalla bağlı hesabatlarda çəkilir. Hər şey Avstraliya Parlamentinin Azərbaycanla bağlı işçi qrupunun Liberal Partiyadan olan üzvü cənab Craig Kelly'nin 2016-cı ildə Azərbaycanda keçirilən referendumdan sonra öz Facebook hesabında Avstraliya seçkini Azərbaycandan öyrənməlidir fikrini ifadə etməsindən sonra başladı. Tənqidlər bir yana Avstraliya Parlamentinin Nümayəndələr Palatası Kelly və 2018-ci ildə Azərbaycandakı prezident seçkilərini müşahidəçi olaraq izləmiş digər deputatlarla bağlı araşdırmalar başladı. Nümayəndələr Palatasının yekun hesabatlarına görə Avstraliyanın 45-ci çağırış parlamentinin üzvləri Craig Kelly, Milton Dick, Maria Van Vakino, Concetta Fervant-Wells və Steve Georgianas 2018-ci il aprelin 6-dan 13-nə qədər Bakıda səfərdə olarkən bütün xərclər Azərbaycan hökuməti adından Fətiyev və məxsus Aznur PTY LTD tərəfindən ödənilib. Üstəlik, hesabatlarda qeyd olunur ki, həmin şəxslərə rüşvət olaraq Hanlar Fətiyev və Azərbaycanın bu ölkədəki fəxri konsulu Aydan Rızayeva tərəfindən hədiyyələr, bahalı xalçalar verilib. Məsələn, Hanlar Fətiyevin senator Concetta Fervant-Wells-ə təqdim etdiyi xalça 1876 dollar dəyərində qiymətləndirilib. Bu hesabatdan sonra Avstraliyada Azərbaycanla bağlı hansı təsəvvürün formalaşdığını deməyə ehtiyac yoxdur. Avstraliyadakı erməni lobbisi aylardan bəri bu hesabatlardan Azərbaycana qarşı ciddi şəkildə istifadə edir. Elə uzağa getməyək, bu ölkənin Rayt şəhərinin erməni işğalı altındakı Xankəndi ilə qardaşlıq qərarı spontan məsələ deyildi. Dar siyasi düşüncələrdən çıxış edərək, Azərbaycan haqqında formalaşdırdıqları neqativ rəylər belə nəticələr doğurur. Sənədlərlə bağlı Azərbaycan-Avstraliya parlamentlərarası işçi qrupunun üzvü deputat Asim Mollazadənin fikirləri öyrənilməyə çalışılsa da, cənab Mollazadə münasibət bildirməyərək susmağa üstünlük verib. Bəlkə balaca bir antrakt əlan edək. Antrakta ehtiyac yoxdur. Öz fəaliyyətimiz elə bundan ibarətdir? Xeyr, öz fəaliyyətimiz bundan ibarət deyil. Çünki həm də Azərbaycan-Avstraliya parlamentlərarası işçi qrupunun rəhbəri olan cənab Fətiyevin Özbəkistana, oradan uzaq Avstraliyaya kimi uzanan şirkətlərini də siyahıya daxil etsək, o qitələr tanımayan oliqarx kimi bir dünya imperatorudur. Özbəkistan paytaxtında oliqarxa məxsus Aznur şirkəti Avropada olduğu kimi avtomobil icarəsi biznesi və turizm sahəsində fəaliyyət göstərir. Avstraliyanın paytaxtı Canberra-dakı Aznur PTY LTD şirkəti də eyni biznes sahəsi ilə məşğuldur. Aznur PTY LTD 2010-cu il yanvarın 15-də Ozmoto Events PTY LTD adı ilə Qərbi Avstraliyada Mount Lawley-də qeydiyyata alınıb. Qeydiyyat nömrəsi 141-510-812-dir. 2011-ci il martın 22-sində şirkətin adı Aznur PTY LTD olaraq dəyişdirilib və yenidən qeydiyyatdan keçirilib. Şirkət 2016-cı il oktyabrın 1-dən 402-189 Kent Street, Sydney NSW 2000 ünvanında 105 kvadrat metrlik ofisdə fəaliyyət göstərir. Ofis üçliyinə 55.650 dollara icarəyə götürülüb. Elə bilirsiniz, qutardı, qutarmadı. Davamı var. Üzülür deyim, onu nə qısılır deyim, böz saydı. Sən də iki kəlmə söz deyirsən, sonra soxub yedirsən. Sağla bəsirin. Oliqarx deputat Xanlar Fətiyevin ölkə xaricindəki biznes şəbəkəsinin bir qolu da Moskvadadır. Rusiya paytaxtında fəaliyyət göstərən Kompas Ticarət Evi Məhdud Məsuliyyətli Cəmiyyəti 2017-ci il iyunun 13-də 159-798-05 sayılı lisensiya ilə qeydiyyatdan keçirilib. Qeydiyyat ünvanı Moskva şəhəri Komsomolski prospekt 41-57 göstərilir. Nizamnamə kapitalı 10 min rubl olan şirkətin 70% Rusiya vətəndaşı Qulamov Vadim Adiloğluna, 30% isə Fətiyevin Belarusda avtomobillərin icarəsi ilə məşğul olan Aznur MMC-sinə məxsusdur. 2017-ci il maliyyə sənədlərinə görə yarım ili 7,8 milyon rubl gəlirlə başa vuran şirkət ticarət, o cümlədən avtomobil hissələrinin, mebellərin, geyim, məişət avadanlıqlarının və tikinti materiallarının topdan satışı sahəsində fəaliyyət göstərir. Dəqiqləşdirilməmiş məlumata görə Moskvada sahəsi 7208 kvadrat metrlik,
Kompas Ticaret Evi Fətiyevin hissədarı olduğu şirkətin mülkiyyətindədir. Ticaret mərkəzi hazırda Rusiyanın iri daşınmaz əmlak şirkətləri vasitəsilə satışa çıxarılıb. Azərbaycanda məmurların və millət vəkillərinin ayrı-ayrı idman növləri üzrə federasiyalara rəhbərlik etməsi adi hala çevrilib. Bu sahə üzrə heç bir təcrübələri olmasa da, sanki federasiya prezidenti olmaq uğrunda mübarizə başlayıblar. Belələrindən biri də Xanlar Fətiyevdir. O, bugünə qədər iki federasiyaya rəhbərlik edib, amma heç birində işinin öhdəsindən gəlməyib. Rəhbərlik etdiyi hər iki federasiyadakı işi sözün əsl mənasında fiasko ilə nəticələnib. Xanlar Fətiyev ölkənin ikinci ən böyük şəhəri olan Gəncənin Futbol Federasiyasına Qərb bölgəsində futbolun inkişafına nail olmaq üçün gətirilmişdi. Qərb bölgəsini, xüsusən də Gəncənin yetişdirdiyi futbolçular SSR və Müstəqil Azərbaycan Respublikası dövründə ölkəmizin ən yaxşılarından olub. Nizami yurdunu təmsil edən Kəpəs müstəqillik dövründə 3 dəfə Azərbaycan çempionu, 4 dəfə ölkə kubokunun qalibi adını qazanıb. Lakin son illərdə bu şəhərdə futbol eniş dövrünü yaşayır. AFFA rəhbərliyinin səyləri nəticəsində Gəncə Futbol Federasiyası yaradıldı və Xanlar Fətiyev onun rəhbəri təyin edildi. Amma millət vəkili həm federasiyaya, həm də Kəpəsə rəhbərliyi dövründə nəinki heç bir irəliləyişə nail olmadı, əksinə klubu tamamilə dağıtmaqla yadda qaldı. Kluba ayırdığı cüzi maliyyəni də ora yerləşdirdiyi qohumları və yaxın adamları yedi. Kəpəs faktiki olaraq tarixin yaddaşına qovuşdu, amma daha sonra AFFA rəhbərliyi klubu yenidən bərpa etdi. Biz nə eləyə bilərik, ağa bala? Heç utanırsınız. Gedim qohum aqrabadır, bədəyəqdə dadıma çatarlar. Buna görə də mən sizi öz klubuma işə götürdüm. Əslində, Xanlar Fətiyevin məqsədi heç də futbolun inkişafına dəstək vermək deyildi. Millət vəkili olmaqla yanaşı, Gəncə Avtomobil Zavoduna və Böyük Biznes İmperiyasına rəhbərlik edən Xanlar Fətiyevin məqsədi futbola dəstək adı ilə yeni biznes imkanları əldə etmək, müəyyən güzəştlərə nail olmaq idi ki, istəyinə də nail oldu. Xanlar Fətiyev hazırda Azərbaycan Üzgüçülük Federasiyasına rəhbərlik edir. Amma bu federasiyada da yumşaq desək işlər ürək açan deyil. Demək olar ki, Üzgüçülük Federasiyasının heç bir fəaliyyəti görünmür. Düzdür, müəyyən yarışlar keçirilir, xarici idmançılar milliləşdirilir, amma nəticə yoxdur. Bunun da əsas səbəbi federasiyaya ayrılan vəsaitin Xanlar Fətiyevin yaxın ətrafı tərəfindən mənimsənilərək təyinatı üzrə sərf olunmamasıdır. Xanlar Fətiyev ən böyük fiaskonu Bakı 2015 birinci Avropa oyunlarında yaşadı. Yarışlar başlamazdan əvvəl iddialı açıqlamalar verən federasiya rəhbəri ondan sonra susmağa üstünlük verdi. Səbəb isə Bakı 2015-də heç bir uğurun qazanılmaması oldu. Millət vəkili Bakı 2015-dən əvvəl ölkə rəhbərliyinə bir neçə medal qazanacaqları ilə bağlı böyük vədlər vermişdi. Lakin yarışların medal sıralamasında Azərbaycan üzgüçülərinin adı yer almadı. Bu da Xanlar Fətiyev üçün böyük zərbə oldu. Məlumatlı mənbələr bildirir ki, millət vəkili Bakı 2015-dən sonra ölkə rəhbərliyinin gözündən düşdü. Düzdür, onun Milli Məclis Aparatının Ümumi Şöbəsinin müdürü Təlatün Quliyevlə quda olmaqla yanaşı, sabiq baş nazir Artur Rəsuzadə ilə də müəyyən qohumluq əlaqələri var, amma artıq ikinci dəfə ölkə rəhbərliyinin etimadını doğrultmamaqla böyük ölçüdə gözdən düşdü. 11 iyul 2018-ci il tarixində Gəncədə qətlə yetirilən polis zabitləri İlqar Balakişiyev və Səməd Abbasovun dəfn mərasimi keçirildi. Hava şəraitinin kəskin isti olmasına baxmayaraq minlərlə insan bu mərasimə qatıldı. Mərasimdə Daxili İşlər Nazirinin, Baş Prokurorun müavini, Milli Məclisin üzvləri və digər hökumət rəsmiləri qatıldı. Həmin şəxslərdən fərqli olaraq Gəncənin deputatı Xanlar Fətiyev mərasimi yarımçıq tərk etdi. Belə ki, isti hava şəraitinə dözə bilməyən deputat sürücüsünə onu aparmasını tapşırdı. Çıxışçıların fikirlərinin yekunlaşmasını gözləməyən Fətiyev avtomobilinə əyləşərək ərazini tərk etdi. Bu isə mərasim iştirakçılarının diqqətindən yayınmayıb və cəmiyyət bunu hörmətsizlik və qeyri-etik hərəkət kimi qiymətləndirdi. Bax belə əziz və dəyərli xalqım. Biznesmen deputatdan danışmışkən, əsl biznesmen xalqın oğlu Mübariz Məsimovdan danışmasaq düz olmaz. Fətiyevdən fərqli olaraq Mübariz Məsimov xalqdan oğurlamaq əvəzinə xalqa gün ağlamaq, Azərbaycan naminə nəsə eləmək üçün çalışır. Mən Hacı Zeynalabdin Tağıyev haqqında nəsə eşidəndə, oxuyanda düşünürdüm ki, ilahi, görəsən, Azərbaycanın tarixinə yenə belə bir insan gələcəyə gəldi. Tağıyevi özünə ideal seçən Mübariz Məsimov gəldi, amma Hacının da zamanında olduğu kimi Məsimovu da gözü götürməyənlər var.
Sokarın sahibi Rövnəq Abdullayev ilə son zamanlar çox kritik münasibətlər yaşayan həmyerlimiz Azərbaycan Demokratik Respublikasının banilərindən olan Məhəmməd Əmin Rəsulzadənin adını əbədiləşdirmək üçün bir gəmi aldı və onu Məhəmməd Əmin Rəsulzadə adı ilə sulara buraxdı. Rəsulzadəni və Məsimovu gözü götürməyən, hər şeyə bir mız qoyan xalq düşmənləri girişdilər bu məsələyə və dedilər ki, Məsimov Rəsulzadənin adını işlənmiş gəmiyə verib və bununla onu təhqir edib. Həyatında işlənmiş rezin qədər hörməti olmayan bu xalq düşmənlərinin bu xalq üçün demirəm, öz məhlələri üçün bir dənə təzə yoxlab işlənmiş yerləncək almaq istəmədiyi halda Məsimovun milyonlarla qiyməti olan bir gəmini alıb da Öndər Məhəmməd Əminin adı ilə adlandırmasına rişxənd eləməsi şərəfsizlik deyil də nədir? Daha sonra nə baş verdi? Türkiyənin Zeytinburnu sahillərində Palmalik Gəmiçilik şirkətinə məxsus Məhəmməd Əmin Rəsulzadə adına gəmiyə Liberiya bayrağı altında üzən Dorik Varye gəmisi çırpılır. Gəmidə ciddi dağıntılar yaranır. Mübariz Məsimovun da dediyi kimi gəmi toqquşmayıb. Məhz sahildə dayanan Məhəmməd Əmin Rəsulzadə gəmisi Liberiya gəmisi tərəfindən vurulub. Mübariz Məsimov bunun qəsdən edildiyini, amma yenə də sonuna qədər istintaqın aparılmasında və ədalətin bərqərar olmasında israrlı olacağını bildirdi. Maraqlı məqam ondadır ki, Rəsulzadə gəmisini vuran gəmi ondan 3 dəfə böyük olsa da Rəsulzadə gəmisi batmadı. Bəlkə də bu, Rəsulzadənin möhtəşəmliyindən irəli gəlir. Gəmi nədir ki, illərlə Rəsulzadə adını unutdurmağa, onu ləkələməyə çalışan neçə min adam buna nail ola bilməyib. Çünki Rəsulzadə qəlblərdə taxt qurub. Onu oradan heç kim düşürə bilməz. Rəsulzadənin nəvəsi Rəis Rəsulzadə Mübariz Məsimova dəstək oldu və bu sözləri dedi. Sitat. Biz onun xeyirxah işlərini daima dəstəkləyib və dəstəkləməliyik. Bu şərəfli fəaliyyətlərində ona uğurlar arzulayıram. Sitatın sonu. Əziz həmvətənlərim, gəlin bu Hacı Zeynalabdin Tağıyev yolunun davamçısına dəstək olaq. Gəlin erməninin, yahudinin birliyinə həsəd aparmayaq. Bizim içimizdə əməllərinə, qeyrətinə həsəd aparılmalı insanlar çoxdur. Gəlin onların əzilməsinə, vurulmasına, şərlə, böhtanla ləkələnməsinə yol verməyək, onların bezməsinə şərait yaratmayaq. Gəlin bir olaq, yumruq olaq, bizə düşmən lazım deyil, bizim öz içimizdə kifayət qədər düşmənimiz var. Gəlin birləşək və içimizdəki ermənilərin başını əzək ki, qohumları olan Ermənistandakılar Qarabağı alacağımızdan əmin olsunlar. Birləşəcəyimiz və içimizdəki həm də cəbhədəki düşmənləri məhv edəcəyimiz ümidi ilə güzgüdə üzünüzə və ara bir də keçmişinizə yaxşı baxın. Bu konkreti aksiomadır. Bunun ispatı da ehtiyacı yoxdur. Qarabağın siyasi həlli yoxdur. Yoxdur. Müharibə girmək istəyirəm. Qarabağımı almaq istəyirəm. Yoxdur siyasi həlli.